Koronavirusla bağlı son statistika. Operativ qərargah xəbər verdi. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub layiq etdiyiniz üçün sizə təşəkkür edirik. Ən doğru xəbərlə anında sizləri xəbərdar edəcəyik. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 689 yeni yoluxma faktı qeydə alınıb. 1816 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan yeni sabah hazır verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 18 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 484.591 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilir. Onlardan 460.738 nəfər müalicə olunaraq sağalıb. 6.543 nəfər vəfat edib. Aktiv xəstə sayı 17.210 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9.558 nəfərdir. Ötən müddət ərzində isə ümumilikdə 4.868.573 test aparılıb. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilir. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.